Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Azərbaycan Respublikası xüsusi qayğıya ehtiyacı olan şəxslərə sosial dəstək ictimai birliyinin, o cümlədən Respublika Gözlən Əllər Kitabxanasının birgə təşkil etdiyi onlayn Brail əlifbası ilə sürətli oxu yarışmasını təşkil etmişik. Yarışmada məqsəd Brail əlifbası ilə təhsil alan şəxslərin Brail əlifbası ilə sürətli oxu vərdişlərini daha da gücləndirməkdir. Bildiyimiz kimi Brail yazı və oxu tipik yazı və oxudan fərqlənir. Bu yazı və oxu pribor və grifil adlanan cihazlarla yazılır. 6 nöqtə üzərində həyata keçirilir. Oxuyarkən isə barmaqlarda olan hissiyat vasitəsilə oxunur. Zaman keçdikcə insanlarda barmaqlarda olan hissiyatın azalması ilə bağlı Braille-ca sürətli oxu vərdişlərinin azalmaması üçün biz bu yarışmanı təşkil etmişik. Lakin mövcud vəziyyətlə əlaqədar olaraq pandemiya şəraiti olduğu üçün biz bu layihəni onlayn video formatda keçiririk. İnşallah vəziyyət düzəldikdən sonra biz belə layihələri Respublika Gözlən Əllər Kitabxanasında canlı olaraq təşkil edəcəyik. Layihənin keçirilməsi məqsədi həm də 4 yanvar Brail əlifbası gününün təsis olunması ilə bağlıdır. Əgər nəzərə alsaq ki, Azərbaycanda 10 mindən artıq gözdən əlil insan yaşayır, bu günün təsis olunması vacibdir. Layihədə iştirak edən şəxslər Gözdən Əllər üçün Respublika Kitabxanasının üzvləridirlər. Bizim kitabxanada audiovizual materiallarla yanaşı yüzlərlə Azərbaycan, Rus, Özbək, Türk dillərində Brail əlifbası ilə nəşr olunmuş kitablar var. Bu kitablar görmə məhdudiyyətli insanların ədəbiyyata olan tələbatını ödəyir. Kitabxanamızda hər yaş qrupuna aid olan şəxslər üçün bədii ədəbiyyat mövcuddur. Bu bədii ədəbiyyatların kitabxanada olmasına maliyyə dəstəyi verən Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, eyni zamanda Mədəniyyət Nazirliyinə öz dərin təşəkkürümüzü bildiririk. Layihənin rəhbəri Azərbaycan Respublikası xüsusi qayğıya ehtiyacı olan şəxslərə dəstək layihəsinin sədri Reyhan Cəfərovadır. Layihənin təşkilatçısı isə mən Gözlən Əllər üçün Respublika Kitabxanasının əməkdaşı Nazlı Əliyeva. Bu müsabiqə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi nəzdində Sosial Xidmətlər Agentliyinin maliyyə dəstəyi ilə qayğıya ehtiyacı olan şəxslərə sosial dəstək ictimai birliyinin hazırladığı, görmə imkanları məhdud olan insanlar üçün müəssər formatla nəşrlərin hazırlanması layihəsi çərçivəsində həyata keçirilir. Məlum olduğu kimi, Birləşmiş Millətlər Təşkilatının 2018-ci il 19 tarixli, dekabr tarixli qərarı ilə yanvar ayının 4-ü Beynəlxalq Brail əlifbası günü elan olunmuşdur. Bu gün dünyanın bir çox ölkələrində artıq göstərilən tarixdən qeyd olunur. Təbii ki, bu qərar Beynəlxalq Əqli Mülkiyyət Təşkilatının WIPO deklarasiyasına deklarasiyası ilə tam səsləşir. Həmin deklarasiya üzv dövlətlərin Braille üsulu ilə törəmə nəşrlərin hazırlanmasının maliyyələşdirilməsini təmin eləməlidir və
Onu da qeyd eləyək ki, bu deklarasiya artıq Azərbaycan Respublikasının Milli Məclisi tərəfindən ratifikasiya olunmuş və ölkə prezidenti tərəfindən təsdiqlənmişdir. Buna uyğun olaraq Braille nəşrlərinin, yəni törəmə nəşrlərinin, Braille üsulu ilə törəmə nəşrlərinin hazırlanmasının genişləndirilməsi kimi böyük bir perspektivli məsələ qarşıda durur. Və bu səbəbdən də biz Braille üsulu ilə sürətli oxu texnikasına yələnməklə əlaqədar olaraq oxucular arasında müsabiqə keçirmək qərara alınmışdır. Bunun burada başlıca məqsəd Braille üsuluna yələnmə, yəni bir çox ölkənin bir çox regionlarında gözdən əril insanlar ümumiyyətlə təhsildən kənarda qalır, obyektiv və subyektiv səbəblərdən irəli gələn haldır bu. Bu Braille əlifbasına onların yələnməsi, Braille üsulu ilə mövcud olan nəşrlərin bu insanlar tərəfindən oxunmasının təşkili qarşımızda duran başlıca məsələlərdən biridir. Ona görə də hazırda dediyim kimi layihə çərçivəsində Braille üsulu ilə çap olunmuş kitabların sürətli qiraətinin təşkili deməli təmin etmişik. Bu müsabiqədə iştirak edənlər əsasən birinci növbədə də qaliblər təbii ki müxtəlif ədiyələrlə mükafatlandırılacaqdır. Məqsədimiz isə bu cür layihələrin tez-tez həyata keçirilməsi, Braille üsulu ilə nəşrlərin genişləndirilməsi və oxucu kütləsinin arasında geniş yayılmasını deməli, təşkil etməkdir. Ona görə də müsabiqədə iştirak edən bütün oxuculara əvvəlcədən uğurlar diləyirik. Orda sevdalı ürək dustaq qalıb biçarə bu zülmətdə müddətdir ki tək dustaq gözüm yaşın töküb ah eylərəm hicran otağında dörd divar içrə yağır məhbus külək dustaq ilahi hər duanın dövrəsində min min günah tutmuş Ya qanundur tikan içrə, ola hər bir çiçək dustaq. Dayanma cisimdə, sındır, dağıt bu məhbəsi könlüm. Azad olmaq ümidin, kəsməsin, vaxtsız gərək dustaq. Mən iblisin əcəl zindanıyam ki, tanrıdan gizliyin. İçimdə ahu fəryad içrə, Minlərlə mələk dustaq. Fələk zülmü kəsilməzsə, bezib ruhlar qiyam eylər. Bu aciz ruhlara bir gün ola çərxi fələk dustaq. Göyə baş vurmaq istərsən buna fəhmi gücün çatmaz. Yerin təkində əvvəl olmasan fəvvarə tək dustaq. Mikail Müşfiq, yağış yağarkən. Yağış yağır, rəqs eləyir gür damlalar. Sıra-sıra, inci-inci, nur damlalar. Göydə iki qara bulud çatılaraq, ildırımlar şaqqıldayır, şaraq-şaraq. Quşlar uçur yuvasına fırıl-fırıl, şırıldayır navalçalar, şırıl-şırıl. Çaxnaşmada göy üzündə ildırımlar, bir-birinə dəydi baxın qaldırımlar. Dönmələrdə durana bax, qaçana bax, qaldırımda o balaca oğlana bax.
öz döşündən yeni sözlər toxuyaraq ayağını şapıldadır oxuyaraq gülə-gülə bir qız qaçır o səkidən ürəkciyi xali deyil səksəkidən yanında bir gənc də qaçır yağış yağır onu açır ey gənc durma qoltuqlamaq zamanıdır təbiətin ən şux çağraq zamanıdır yağ yağışım yağ sel ol yağ sırma sırma tel tel ol yağ çözül sən ki kölgəli bir yar saçısan Bağrı yanıq səhraların əlacısan. Yağ, yağışım, sellənərək, sırmalanıb tellənərək, zümzümənlə şirin-şirin dillən yağış, küçələrdə uşaq kimi vellən yağış, bunlar keçər, Çarpın səma köksüm kimi, Ey ildırım, Səs ver mənə səsim kimi, Yağ ey yağış, Fikrim kimi, Hissim kimi, Uzaq, yaxın çöllərə yağ, Ölkələrə, ellərə yağ, Yağış yağır. Rəqs eləyir gür damlalar, sıra-sıra, inci-inci, nur damlalar. Hikmətli poeziya, dama-dama görülür. Dünya xalqlarının atalar sözü və məsələlərindən bir qismini 10 ilə yaxın bir vaxt ərzində seçib tərcümə edərkən ən çox xatırladığım atalar sözü elə bu kəlam idi. Ağlamaq üçün də gərək həvəs ola, deyirlər. On minlərlə atalar sözünü arayıb araşdırmaq isə yəqin ki, daha çox həvəs həm də üstəlik hövsələ tələb edirdi. Bu həvəsi mən dahi şair Füzulinin poeziyası ilə xalq yaradıcılığı arasındakı bağlılıqdan bəhs edən dissertasiya üzərində çalışarkən özümdə duydum və belə bir həvəsin əhəmiyyətsiz olmayacağına inandım. Məlumdur ki, Füzuli şeirində təkcə Azərbaycan folklorundan deyil, həm də ümumiyyətlə digər şərq xalqlarının şifahi ədəbiyyat materiallarından, o cümlədən də atalar sözü və məsələlərindən yeri gəldikcə istifadə olunur. Bu keyfiyyət hesabına şairin yaradıcılığı daha geniş vüsət, daha dərin məna kəsb edir. Dahi sənətkar həmin məziyyətləri əsl sənət nümunələri üçün zəruri sayır və bu fikrini təkcə bədii əsərlərində deyil, həm də elmi mülahizələrində yeri gəldikcə xatırlayır. Əni niyə ağlayır? Payızın son ayı idi. Murad əmi evlərinin qabağındakı meynəni budamaqla məşğul idi. Erşən də həyətdən idi. O, uşaqlarla oynayırdı. Atasına yaxınlaşıb dedi. Rəhimə, bu uşaq axtardığımız Hacı Nəsirin oğlu Nurəddindir. Bu əlimdəki də sənə nağıl
ettiğim gülistandır. Bunu Allah bize evlat gönderip. Nurettin sağalıp ayağa durmuştu. Rahim ve Rahime Nurettin'den bu dilencilik halına düşmesinin sebebini ancak indi soruşdular. Nurettin başına geleni nağıl etmeye başladı. O nağıl ettikçe attan düş, necabetten düşme. Acın imanı olmaz. Aşbaz iki olanda aş ya duzlu olar ya duzsuz. Bir ovuc nümune ile bir halvarı bilmək olar. Qara saçla ağ buluddan qorxma. Ağ saçla qara buluddan qorx. Qələmin işini qılınc görə bilməz. Daşın böyüyünü götürmək, vurmamaq nişanəsidir. Dəvəquşuna deyirlər, yük apar. Deyir, mən quşam. Deyirlər, uç. Deyir, mən dəvəyəm. Dil ağızda başın pasibanıdır. Eşq ilə müşk gizli qalmaz. Eşq ilə rəşk ayrı olmaz. Əgəri əkdilər, bitmədi. Zənən razı, kişi razı. Nəyinə gərək qazı? İlanın ayağını, qarışqanın gözünü, mollanın çörəyini hələ heç kəs görməyib. İlan nə qədər əyri olsa da, yuvasına düz girər. İştah dişlərin arasında olur. Yüz dostun olsa azdır, bir düşmənin olsa çox. Şi sər verər, sir verməz. Gül içində gül ol, tikan içində tikan. Onun saqqalı dəyirmanda ağarmayıb. Ox bədəni, dil ürəyi yaralar. Papağı istiyə soyuluğa görə qoymazlar. Sitəmkarın çırağı süpə kimi yanmaz. İndoneziya atalar sözü. Bərki kəsərlər, yumuşağı əyərlər. Borcu vermək olar, amma yaxşılığı ölənə kimi unutmaq olmaz. Bıçaq odda bərkiməyibsə, nə qədər itiləsən, bir o qədər kütləşəcək. Dağlar yüksəkdir, insan ümidi ondan da yüksək. Daş nə qədər yuxarı qalxsa, yenə də torpağa düşəcək. Dənizin dərinliyini ölçmək olar, ürəyin dərinliyini yox. Dir zəhərli bıçaqdan da xətalı ola bilər. Dil ucundakı şirin yalan, qarmaq ucundakı yem kimidir. Elə dağ yoxdur ki, dırmanmaq olmasın, elə uçurum yoxdur ki, enmək olmasın. Əgər cibin boşsa, yaxın dostun da uzaq olacaq.
əsil nəsibi nə sata bilərsən, nə də ala bilərsən. Zəhərə adətkərdə olanda o da gücünü itirir. İnsan dilindən itinə bıçaq var, nə balta. İp nə qədər uzun olsa da, dil ondan uzundur. İt ki başladı hürməyə, daha qapmaz. Yaxşılıq toxumunu dənizə at, ada göyərəcək. Yaxşılığı və həddində elə, pisliyi keç eləmə. Gəlin anası. Necə oldusa? Uşaqlar arasında rənglərdən söhbət düşdü. Biri yaşlı, digəri mavini, o birisi qırmızını, təriflədi. Sarını göyü, bəyənənlər də az olmadı. Neysə, mübahisə çox uzandı. Nəhayət uşaqlar qoca bağbanın yanına getdilər. Abxaz atalar sözləri. Ağac yıxılanda hamı axşar üstünə, baltalı da, baltasız da. Alınmamış qız deyincan olar. Bir əldə 5 barmaq var. Onlar eyni boyda deyil. Bir yaxşı qız 2 fərqsiz oğla dəyər. Vaxtında əşlən, vaxtında da bitər. Deməkdən utanmayan, eləməkdən utanmaz. Tüfəngin dolusundan bir, boşundan yüzü qorxar. Yaxşı saxlamaq asandır. Nəinki, ərə getmək istəyən qızı. Yaxşılığı insan özü üçün edər, yamanlığı da. Kimə ağa deyirsən, səni özünə qul bilir. Lilli çayın dibini görmədilər. Dedilər, dibi yoxdur. Odun götürə bilməyən arabanın özü odunluq olar. Öz gücünə güvənən hədələməz. Gəlinin eybini ölkə yanasından soruş. Üstə də diqqətlə baxsan, üstündə ləkə taparsan. Adamın harası ağrısa, orasından yapışar. Ayı onu böyüdən diləyər. Arvadı arvaddan soruş. Ata, ana, övlad üçün, övlad isə özü üçün. Balta tikən qutardı, sonra atdılar həyətə. Bal da şirindir, amma hər kəs yemir.
bir günlük həkim oldu, yüzünün canını aldı. Nəyinə niyə ağlayır? Payızın son ayı idi. Murad əmi evlərinin qabağındakı meynəni budamaqla məşğul idi. Elşən də həyətdə idi. O uşaqlarla oynayırdı. Atasına yaxınlaşıb dedi. Atacan, meynələrimizi nə üçün kəsirsən? Atası mehribanlıqla onun üzünə baxıb gülümsədi. Oğul, kəsirəm ki, tez böyüyüb çoxlu üzüm versin. Bir neçə ay keçdi. Bir gün Elşən pəncərədən həyətə baxırdı. Meynə artıq yaşılaşmış, budaqları yeni zoğlar atmışdı. Elşən bir xeyli yaşıl meynə budaqlarına diqqət yetirdi. Birdən onun yadına nə düşdüsə, tez gedib alətlər saxlanılan şkafı açdı. Oradan böyük bir qayçı götürüb həyətə qaçdı. Meynənin budaqlarından bir neçəsini kəsdi. Kəndli və ayı. Kəndli öz həyətini belləyirdi. Növbəti əkin üçün torpağı hazırlayırdı. Ayı gəlib ona dedi. Biz bəlkə torpağı şərikinə əkək. Kəndli dedi. Mən razı. Bəs biz necə şərik olacağıq? Ayı söylədi. Çox sadə. Kötüyü sənin olar, üstü mənim. Kəndli razılaşdı. Və həmən ili kartof əkdi. Kartof hər ilkindən daha da məhsuldar oldu. Kartofun yarpaqları yamyaşıl idi. Kəndli ayıya dedi. Çox gözəl məhsulumuz olub. Yamyaşıl yarpaqları var. Sən onları dər, mən də kötüyünü yığaram. Sonra ayı bərk qəzəbləndi. Növbəti il isə ayı bunun heyfini çıxmaq istədi. Və dedi, bu səfər mən kötüyünü, sən isə üstünü yığacaqsan. Kəndli buna da razılaşdı və bu il buğda əkdi. Vaxt vədə tamam oldu, buğda böyüyüb çox gözəl sümbül bitdi. Kəndli ayını çağırdı və söylədi, mən sümbülünü yığım, sən isə kötüyünü yığarsan. Ayı baxdı, baxdı və qəzəblənib dedi, bu səfər də mən heç nə əldə edə bilmədim. Və onlar şərkliyi pozdular.